Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Lui Bononu qəbul edib, Dövlət Başçısı Münxen təhlükəsizlik konfransı çərçivəsində Azərbaycan və Ermənistan rəhbərlərinin görüşünün nəticələrinə məmnunluğunu bildirib və bu istiqamətdə göstərdiyi davamlı səylərinə görə ABŞ Dövlət Katibi Entoni Blinkenə təşəkkürünü ifadə edib. Söhbət zamanı Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması və sül müqaviləsi üzrə danışıqlar prosesi ətrafında fikir mübadiləsi aparılıb.